Salam, hər vaxtınız xeyir olsun. İTV Xəbərin əsas buraxılışı ilə studiyada Nərmin Salmanovadır. Əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyev, Fransa Prezidenti, Avropa İttifaqı Şurasının Prezidenti və Ermənistanın Baş Nazirinin iştirakı ilə video formatda görüş keçirildi. Bakıda Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 8-ci toplantısı keçirilir. Prezident İlham Əliyev tədbirdə çıxış edib. 2022-ci ildə Avropa İttifaqı ilə Azərbaycan arasında hər tərəfli yeni sazişin imzalanması mümkün olacaq. Xarici İşlər Naziri Ceyhun Bayramov. Azərbaycanda COVID-19'a gündəlik yoluxma 7000'i ötdü. Bir sıra məktəblər distant təhsilə keçdi. Masallıda dövlət vəsaiti hesabına salınmış agrobağlar hara yoxa çıxıb? Məsələni araşdırarkən İTV Xəbərin çəkiliş qrupu hücuma məruz qaldı. İndi isə daha ətraflı. Fransa Prezidenti Emmanuel Macronun təşəbbüsü ilə Prezident İlham Əliyevin Fransanın Avropa İttifaqına sədrliyi qismində Prezident Emmanuel Macronun, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin və Ermənistanın Baş Naziri Nikol Paşinyanın iştirakı ilə video formatda görüş keçirilib. Prezident İlham Əliyev Bakıda keçirilən Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 8-ci toplantısında iştirak edən Avropa İttifaqının energetika məsələləri üzrə komissarı xanım Kadri Simpsonun rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Dövlət başçısı Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində aparılan müzakirələrin ikitərəfli və çoxtərəfli əsasda enerji sahəsində əməkdaşlıq üzrə yeni ideya və planların müzakirəsi baxımından əhəmiyyətini vurğulayıb. Prezident İlham Əliyev Avropa İttifaqı ilə Azərbaycan arasında yeni saziş üzrə danışıqların uğurla aparıldığını bildirib və bu danışıqların da tezliklə başa çatacağına ümidvar olduğunu ifadə edib. Görüşdə Avropa İttifaqı ilə Azərbaycan arasında enerji, o cümlədən yaşıl enerji sahəsində əməkdaşlığın inkişaf etdirilməsi ilə bağlı fikir mübadiləsi aparılıb. Yeni bazarlarda Azərbaycan qazına ehtiyac var. Ümid edirik ki, ən böyük qaz kondensatı yataqlarından biri olan Abşeronda tezliklə hasilata başlanılacaq. Bunu Prezident İlham Əliyev Bakıda Gülüstan Sarayında Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 8-ci toplantısında çıxış edərkən deyib. İşğaldan azad edilən ərazilərimizi qazlaşdırmaq üçün tezliklə əlavə həcmdə qaza ehtiyacımızın olacağını vurğulayan dövlət başçısı bildirib ki, Energetika Nazirliyi aparıcı beynəlxalq şirkətlərlə birlikdə artıq Qarabağ və Şərqi Zəngəzurda yaşıl enerji zonası üçün konseptual proqnoz hazırlayıb. Bugünkü iclasda ötən illə müqayisədə daha çox sayda ölkə və şirkət iştirak edir. Yeni iştirakçılarımız var və bu da onu göstərir ki, yeni bazarlarda Azərbaycan qazına ehtiyac var. Biz hazırıq, çünki Azərbaycan həmişə beynəlxalq bazarlara enerji resurslarının etibarlı təchizatçısı olmuşdur. Bizim enerji siyasətimiz həmişə çox açıq, şəffaf, biznes və nəticələrə hesablanmış olub. Bu, əməkdaşlığa və qarşılıqlı dəstəyə gətirib çıxarıb. Dövlət başçısı bildirib ki, Azərbaycanın ispat edilmiş qaz ehtiyatı məlumdur. 2,6 trilyon kubmetr. Ancaq ispat edilmiş qaz ehtiyatları daha da çox olacaq. Şahdəniz Azərbaycanda əsas qaz yatağıdır və bu vaxta kimi Cənub Qaz Dəhlizinə töhfə verən yeganə yataqdır. Lakin digər layihələr üzərində də iş gedir. Ən böyük qaz kondensatı yataqlarından biri Abşeronda. Ümid edirik ki, tezliklə hasilata başlanılacaq. Ola bilsin ki, bir ildən də az müddətdə iş mərhələlərlə aparılacaq. Abşeron birinci mərhələdə 1,5 milyard kubmetr hasil olunacaq. Bu, böyük bir həcm deyil, lakin düşünürəm ki, bəzi ölkələr üçün əhəmiyyətli bir göstəricidir. Yaxşı nəticə verəcəyinə ümid bəslədiyimiz digər böyük bir yataq Babəkdir. Onun təxmin olunan qaz ehtiyatı 400 milyard kubmetrdir. Ümid yatağının qaz ehtiyatı ən azından 200 milyard kubmetrdir. Dövlət başçısı bildirib ki, bizim öz tələbatımızı qarşılamaq üçün daha çox qaza ehtiyacımız var. Həmçinin ümidvaram ki, çox tezliklə bizim 2020-ci ildə Vətən müharibəsi ərzində işğaldan azad edilən əraziləri qazlaşdırmaq üçün əlavə həcmdə qaza ehtiyacımız olacaq. Bu, tamamilə dağıdılmış böyük bir ərazidir. Bütün infrastruktur dağıdılıb. Bu ərazi 10 min kvadrat kilometrdən çoxdur.
Siz bizim qarşımızda necə çağırış olduğunu təsəvvürünüzə gətirə bilərsiniz. Və əlbəttə ki, biz artıq bu ildən etibarən keçmiş qaçqınları geri qaytarmağı planlaşdırırıq. Ona görə də bizim öz istehlakımız üçün əlavə qaza ehtiyacımız olacaq. Dövlət başçısı deyib ki, işğaldan azad edilmiş ərazilər üçün xüsusi proqramımız var. Energetika Nazirliyi aparıcı beynəlxalq şirkətlərlə birlikdə artıq Qarabağ və Şərqi Zəngəzurda yaşıl enerji zonası üçün konseptual proqnoz hazırlayıb. Biz artıq Qarabağ və Şərqi Zəngəzurda bərpa olunan mənbələrin potensialının beynəlxalq qiymətləndirilməsini aparmışıq və ilkin rəqəmlər çox ümid vericidir. Külək enerjisində potensial təxminən 7200 megavat və günəş enerjisində potensial 2000 megavatdan çoxdur. Yeri gəlmişkən, həmçinin sizi məlumatlandırmaq istərdim ki, bizim neft-qaz sahəsində strateji tərəfdaşımız olan BP işğaldan azad edilmiş ərazilərdə, xüsusilə Cəbrayıl rayonunda işləməyə böyük maraq göstərir. Biz orada 200 megavatdan çox gücündə bərpa olunan enerji mənbəyinin tikintisi ilə bağlı BP ilə artıq danışıqlar mərhələsindəyik. Prezident İlham Əliyev onu da qeyd edib ki, hazırda bizim Energetika Nazirliyi bərpa olunan enerjiyə investisiyaların yatırılması ilə bağlı aparıcı beynəlxalq enerji şirkətləri ilə fəal danışıqlar mərhələsindədir. Avropa Birliyi İqtisadi İnvestisiya Planı çərçivəsində Azərbaycana 2 milyard avro maliyyə paketi ayırıb. Bu paket çərçivəsində konkret layihələrin həyata keçirilməsi nəzərdə tutulub. Bu barədə məlumat Xarici İşlər Naziri Ceyhun Bayramovun Avropa İttifaqının Qonşuluq və Genişlənmə Komissarı Olivier Varheli ilə keçirdiyi mətbuat konfransında verilib. Nazirin sözlərinə görə isə 2022-ci ildə Avropa İttifaqı ilə Azərbaycan arasında hər tərəfli yeni sazişin imzalanması mümkün olacaq. Rəsmilərin müzakirə etdikləri məsələlər arasında Cənub Qaz dəhlizinə xüsusi əhəmiyyət verilib. Avropa İttifaqı layihənin genişləndirilməsində xüsusi olaraq Qərbi Balkan ölkələri üçün əlavə qaz həcmlərinin Azərbaycandan əldə edilməsində çox maraqlıdır və komissar Varheli də Azərbaycana səfəri çərçivəsində burada Məşvərət Şurasında iştirak etmək üçün Qərbi Balkan ölkələrindən olan nazirlərlə əlavə bugünləri məsləhətləşmələr və görüşlər keçiriləcək. This visit of ours, of two commissioners. Bizim bugünkü səfərimiz mühüm ismarışlar daşıyır. Biz inanırıq ki, Azərbaycan etibarlı tərəfdaş kimi Qərbi Balkan ölkələrinin qarşılarında duran bu çağırışın qaz böhranının öhdəsindən gəlməyə yardım edəcək. Qeyd etdiyimiz kimi, bugün Cənub Qaz Dəhlizinin Məşvərət Şurasının 8-ci iclası keçirilib. Görüşdə uzunmüddətli enerji təhlükəsizliyi, təchizatın təhlükəsizliyi və yaşıl enerjiyə keçidlə bağlı ümumi hədəflər əsasında Azərbaycan Respublikası ilə Avropa İttifaqı arasında strateji enerji tərəfdaşlığı bir daha təsdiqlənib. O da qeyd olunub ki, Cənub Qaz Dəhlizi yaxın zamanlarda genişləndirilə bilər. Gülüstan Sarayı bugünə qədər bir sıra yerli və beynəlxalq tədbirlərə ev sahibliyi edib. Bugün isə burada Cənubi Qafqaz Dəhlizi Məşvərət Şurasının 8-ci toplantısı keçirilib. İclasda hansı razılıqların əldə olunduğunu isə bir neçə dəqiqədən sonra başlayacaq mətbuat konfransında biləcəyik. Mətbuat konfransına son hazırlıqlar gedir. Jurnalistlərin mövzu ilə bağlı müzakirələri, texniki və yayım avadanlıqları üzərində son düzəlişlər konfransdan öncəki dəqiqələrə əlavə rəng qatır. Yaxşı deyil. Bir neçə dəqiqə sonra zala Avropa Komissiyasının enerji məsələləri üzrə komissarı Kadri Simpson və Azərbaycanın energetika naziri Pərviz Şahbazov daxil olur. Əvvəlcə Pərviz Şahbazov Məşvərət Şurası toplantısında müzakirə olunan məsələlərə toxundu. Məşvərət Şurası öz bu istiqamətdə olan missiyasını uğurla həyata keçirilibdir. Biz ikinci sessiya çərçivəsində Azərbaycan üçün və Cənub Qaz Dəhlizin digər iştirakçı ölkələr üçün, o cümlədən partnyorları üçün və ümumilikdə demək olar ki, bütün Avropa ölkələri üçün və Avropa Komissiyası üçün önəmli olan bir sıra məsələlərə demək bunu həsr elədik. Öz növbəsində Avropanın enerji məsələləri üzrə komissarı Trans-Adriatik boru kəmərinin Avropa bazarında əhəmiyyətindən danışdı.
Hazırda enerji bazarında sıxıntı və qiymətli artım müşahidə olunur. Yaxın gələcəkdə bu boru kəmərinin imkanlarını genişləndirmək düşünülür. Xüsusilə Qərbi Balkan istiqamətində genişləndirməklə bağlı müzakirələr aparılır. Bir saata yaxın jurnalistlərin suallarını cavablandıran rəsmilər gündəlik üzrə digər görüşlərini keçirməyə yollandılar. Süleyman Həmidov, İTV Xəbər. Davam edirik. Yeni məşğulluq layihələrinə başlanılıb. Gənclər beynəlxalq sertifikatlı mütəxəssis hazırlığı kurslarına cəlb ediləcək məqsəd gənclərin peşəkar inkişafına və gələcək iş həyatına dəstək vermək, onların bacarıqlarının reallaşmasına imkan yaratmaqdır. 4-cü sənaye inqilabı yeni peşələrin yaranmasını zərur edir. Bu peşələrə yiyələnmək üçün lazım olan bilik və bacarıqlar vaxtında mənimsənməsə, cəmiyyətdə işsizliyin faizi də arta bilər. Ona görə də tək yol inkişafdan, yeniliklərə hazır olmaqdan keçir. Ən müasir texnologiyalar bura gəlməlidir. Biz gətirməliyik həm dövlət, həm özəl sektor və beləliklə inkişafı təmin etməliyik. Və yeni yaradıla biləcək peşələr artıq onlar yaranmaqdadır. Və burada mərkəzin olması bizə yenə də deyirəm, imkan verəcək ki, biz öz iqtisadi siyasətimizi planlaşdıraq. Dövlət tərəfindən yeni işlərin yaradılmasına stimul verək, təkan verək. İnsanları, deməli, peşə profilini dəyişdirək. Yəni, bu da çox böyük zəhmət və bilik tələb edən sahədir. Yəni ki, biz 4-cü sənaye inqilabına uyğunlaşmalıyıq. Uyğunlaşmasaq, geridə qalacaq. Biz bunu özümüzə rəvə görə bilmərik, çünki biz müharibə şəraitindəyik. Biz daim inkişafda olmalıyıq və daim güclü olmalıyıq. Güc isə tərəqqi ilə bağlıdır. Ona görə burada, yenə də deyirəm, dövlət qurumları tərəfindən çox ciddi iş aparılmalıdır. Bugünə də gənclərin məşğulluğunun təmin olunması istiqamətində onlarla proqram həyata keçirilib. Təkcə ötən il Dövlət Məşğulluq Agentliyi 20.363 gənci işlə təmin edib. 4.288 gənc isə özünə məşğulluq proqramına cəlb olunub. Bu ildən isə minlərlə gənc beynəlxalq sertifikatlı mütəxəssis hazırlığı kurslarına qatılacaq. Agentlik tərəfindən həyata keçirilən digər önəmli bir istiqamət bilirsiniz ki, peşə hazırlığıdır və peşə hazırlığının təşkili zamanı da gənclər üçün hüquqa malikdirlər və ötən il ərzində 1000-ə yaxın şəxs peşə hazırlığı kursuna cəlb olunub ki, onların da böyük əksəriyyətini məhz gənclər təşkil edir. Bundan başqa bizim gənclərə yönəlmiş digər bir istiqamətimiz xüsusi olaraq gənclərə yönəlmiş bir istiqamətdir. Bu, peşə yönümü məsləhət xidmətlərinin göstərilməsidir və 2021-ci il ərzində 2000-ə yaxın şəxsə peşə yönümü məsləhət xidməti göstərilib ki, dediyim kimi onların da böyük əksəriyyətini yenə gənclər təşkil edib. Həmin gənclərdən biri də Surxay Əliyevdir. 26 yaşlı gənc bir ildir özünə məşğulluq proqramına qoşulub. Onlayn təlim keçən qəhrəmanımız artıq işinə uyğun avadanlıqlarla da təmin olunub. 3 ay, 4 ay keçdi, sonra zəng gəldi ki, Dövlət Məşğulluq Agentliyindən ki, təbrik edirəm sizi. Yəni, sizin də lavazimatlar gəlib. Bu dəqiqədə işləyirəm, şükür Allaha yavaş-yavaş işləyirəm. Kompüterdə fotoaparat üzrə işləyirəm, yavaş-yavaş da pul qazanıram, Allaha şükür. İndi Surxay arzusunda olduğu işi öz kiçik foto ateliyesində görür. Gələcəkdə isə daha böyük fotostudiyalar açmaq niyyətindədir. Elgiz Nəbili, Ayfər Nizaməddin qızı, İTV Xəbər. İTV Xəbərə baxırsınız. Azərbaycanda COVID-19 infeksiyasına 7050 yeni yoluxma faktı qeyd alınıb. 3435 nəfər müalicə olunaraq sağalıb. 26 nəfər isə təəssüf ki, vəfat edib. Statistikadan da göründüyü kimi son vaxtlar COVID-19 infeksiyasına yoluxma sayında artım müşahidə olunur. Rəqəmlər artıq 7000-in üzərindədir. Yoluxmadakı artım məktəblərdə də özünü göstərməkdədir. Artıq fevral ayının 2-si tarixinə görə ölkədə 9 məktəb virusun yüksək artım tempi səbəbindən distant təhsilə keçib. Bəs yaxın vaxtlarda digər məktəblərində distant təhsilə keçməsi ehtimalı varmı? Son günlər COVID-19 infeksiyasına yoluxanların sayında artım müşahidə olunur. Bakıda yerləşən bəzi məktəblərdə də şagirdlərin böyük bir hissəsi bu infeksiyaya yoluxduğu üçün təhsil distant təhsilə keçib. Biz hazırda 20 saylı məktəbdəyik. Bugündən etibarən bu məktəb də 7 gün müddətinə distant təhsilə keçib.
Yanvar ayının 28-dən fevralın 3-ünə qədər 4725 şagirdin təhsil aldığı 20 saylı məktəbdə şagird və müəllimlər arasında COVID-19 infeksiyasına yoluxma sayında artım müşahidə olunub. Bundan sonra yoluxmanın qarşısının alınması üçün məktəbdə əyani tədris dayandırılıb. Gigiyena və Epidemiologiya Mərkəzi tərəfindən COVID-19 infeksiyasına yoluxma və qarşılıqlı təmas halları ilə bağlı məktəb liseydə əyani tədris prosesinin 7 gün müddətinə distant təhsillə əvəz olunmasına qərar verilib. 32 müəllimimizdən 19-unda testin cavabları pozitiv olmuşdur. Yəni o 23 müəllimimizdən də 2-sinin pozitiv nəticəsi bugün məktəbə daxil olmuşdur. Yəni ümumilikdə 11 müəllim, 20 şagirdimizin COVID-19 xəstəliyinə yoluxması aşkar olmuşdur son bir həftə ərzində. Yəni əgər nəzərə alsaq ki, hər bir şagird sinifdə 30-35 şagirdlə təmasda olursa, bunun nəticəsi, deməli, 20 yoluxmuş xəstəmizin 700 nəfərlə təmasda olması aşkar olunur. Təhsil Nazirliyindən bildirildi ki, fevralın 2-si tarixinə görə ölkədə 9 məktəb COVID-19 ilə əlaqəli distant tədrisə keçib. Gigiyena və Epidemiologiya Mərkəzinin qərarı ilə biz məktəblərin bağlamasaq da qərar təsdiqləyirik və onlardan aldığımız rəyə əsasəndə məktəblərin yeni hansısa yoluxma sayı artan məktəblərdə bağlanma qərarlarını verəcəyik, distanta keçmə qərarlarını verəcəyik və hal-hazırda bizim statistika göstərir ki, düzdür, əvvəlki aylara nisbətdə burada artma müşahidə olunur. Hal-hazır ki, vəziyyət nəzarətdədir və nəzərə alsaq ki, daha qısa müddətə sağalma baş verir və geri dönə bilirlər şagirdlər, hal-hazırda belə bir ciddi problem görmürük. 299 sinifdə tədrisi onlayn formada davam etdirir. Bir həftə ərzində onlar distant tədrisdə olacaq. Hürü Əliyeva, Rizvan Əkbərli, İTV Xəbər. Masallıda dövlət hesabına salınan aqrobağların yoxa çıxması barədə bir sıra kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə son günlər məlumatlar verilir. Məsələni araşdırmaq üçün deyilən əraziyə üst tutduq. Əraziyə çatar-çatmaz əməkdaşlarımızın hücuma da məruz qaldığı reportajı təqdim edirik. Sosial şəbəkələr və bəzi kütləvi informasiya vasitələrində Masallı Meşə Təsərrüfatının Viyənkən Meşə Bəyliyinin 14-16-cı dolaylarında ağacların qanunsuz kəsilməsi, eləcə də dövlət vəsaiti hesabına salınmış aqrobağların məhv edilməsi yayılan iddialar geniş müzakirə mövzusuna çevrilib. Elə bu iddiaları dəqiqləşdirmək məqsədi ilə meşə istiqamətinə yol aldıq. Meşə masivinin Yiyənkən Meşə Bəyliyinin 16-cı dolayında bir vaxtlar salınmış aqrobağ olduğu iddia edilən ərazidə hər hansı bağdan əsər əlamət yox idi. Səngəri xatırladan gördüyünüz bu xəndəklər bir vaxtlar aqrobağlar kimi nəzərdə tutulmuş ərazinin mühafizə sədləridir. Hazırda isə bu sədlərin heç bir əhəmiyyəti yoxdur, çünki ərazidə bir dənə də olsun həmin ağaclardan əsər əlamət qalmayıb. Hazırda da nəzarətsiz qalan meşə ərazisi ətraf kəndlərdə yaşayan sakinlərin malqarasının otlaq sahəsinə çevrilib. Sakinlərin sözlərinə görə yaz aylarında ərazinin otları müəyyən pul müqabilində elə kənd sakinlərinə biçənə kimi satılır. Ot qorunur 2 ay. Qorunandan sonra ot çalımı başlayanda meşə idarəsinin işçiləri gəlir, camaatın pulu yığıb, hektarın 50 manatdan kimi gücü nəyə satır. Meşə idarəsi. Verir və onu otun kim aparır həmin onu? Otun həmin çaldığı yerlərin sahibləri. Kənd sakinlərinin sözlərinə görə meşəyə daha çox ziyan vuranlar elə onun dərinliklərində maldarlıqla məşğul olan şəxslərdir. Bu təsərrüfatların bəziləri ya meşə gözətçilərinə məxsusdur, ya da onların himayəsindədir. Üst tutduğumuz ünvan da bu qəbildən olan məkanlardandır. İcazə olmaz, ay sağ ol, burası quru odundur, ya. Hazırda istənilən meşə təsərrüfatı işçisi siz cərmələyə bilər də? Bəli. Və niyə icazə almırsın onun ötürü? Ondan meşə bəydən icazə almışım, elə quruya içinə demir. Necə, sözlə icazə almışsınız? Bəli. Elə müsahiblərimizdən öyrənirik ki, sözü gedən təsərrüfat Yiyənkənd Meşə Bəyliyinin 16-cı dolayının gözətçisi Ruslan Allahyarova məxsusdur. Hazırda biz Masallı rayonu ərazisində yerləşən Yiyən Meşə Bəyliyinin 16-cı dolayındayıq. Ərazidə təsərrüfat məqsədi ilə qeyri-qanuni olaraq süni göl də salınıb. Əldə etdiyimiz məlumata görə bu tip göllərin sayı bu ərazidə birdən daha çoxdur.
Çəkilişimizi ərazidə yekunlaşdırıb dolayan gözətçisi Ruslan Allahyarovun axtarışına çıxırıq. Lakin o daha zirək tərpənərək bizi tapır. Adı çəkilən gözətçi idarə etdiyi Niva markalı avtomobillə ictimai televiziyaya məxsus çəkiliş qrupumuzun olduğu maşının üzərinə sürür. Daha sonra avtomobildən düşən dırnaqarası gözətçi kütləvi informasiya vasitələrinin işçilərinin azad şəkildə informasiya əldə etmə hüququna məhəl qoymayaraq çəkiliş qrupumuzun ünvanına nalayıq ifadələr işlədib. Hadisə zamanı bizi müşahidə edən Kərəm Ağayev isə adı çəkilən şəxs və onlarla bir yerdə olanlar tərəfindən döyülüb. Qeyd edək ki, ictimai televiziyanın əməkdaşlarına qarşı güc tətbiq olunmayıb. Hadisə ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə əlaqə saxladıq. Qurumdan bildirdilər ki, materialda göstərilən faktlarla bağlı araşdırma başlanılıb. Araşdırmaların nəticəsi barədə əlavə məlumat veriləcək. Rəhman Məlikov, ITV Xəbər, Masallı. Sabah Bakıda və Abşeron yarımadasında havanın temperaturu ötən günlərlə müqayisədə 8-10 dərəcə aşağı enəcək. Sabah axşam saatlarından başlayaraq qərb rayonlarından fevralın 6-sı səhərə qədər bəzi rayonlarda havanın yağıntılı olacağı, sulu qar, qar yağacağı gözlənilir. Fevralın 4-ü axşam qərb rayonlarından başlayaraq ölkə ərazisində hava şəraiti dəyişəcək. Bölgədə də qeyd etdiyimiz kimi fevralın 4-ü axşam qərb rayonlarından başlayaraq 6-sı səhərə dək yağıntılı hava şəraiti müşahidə olunacaq. Sulu qar, qar yağacaq. Yağıntıların əsasən Böyük Qafqazın Quba-Qusar bölgəsində, Şərqi Zəngəzur, Qarabağ və Daşkəsən-Gədəbəy zonasında intensivləşəcəyi ehtimalı olunur. Qərb küləyi bəzi ərazilərdə 18 ms-də güclənəcək. Gözlənilən yağıntılı və şaxtalı hava şəraiti ilə əlaqədar əsasən dağlı və dağlıq rayonlarda yolların buz bağlayacağı ehtimalı olunur. Belə, idmançılarımıza uğurlar arzulayırıq. Sizinlə İTV Xəbərin gecə 12 buraxılışına qədər sağollaşırıq. Hələlik.